12-sində Ermənistan silahlı qüvvələri Tovuz istiqamətində Azərbaycan silahlı qüvvələrinin mövqelərini ələ keçirməyə cəhd göstərdi. Lakin ordumuz tərəfindən düşmən layiqincə cəzasını aldı və geri çəkilmək məcburiyyətində qaldı. Hazırda da Tovuz istiqamətində intensiv döyüşlər gedir və şəhidlərimiz var. Bəs erməni aqressiyasına necə cavab verək? Müharibə başlansınmı? Məsələ ilə bağlı paytaxt sakinlərinin rəyini öyrənməyə çalışdıq. Mən belə başa düşürəm ki, bu erməni dağları çox qudurublar və həddlərini aşırlar. Onların yerlərində oturmaq lazımdır. Düzdür, cavanlar rəhmətə gedir, Allah hamısı rəhmət eləsin. Amın valideyni var, mən başa düşürəm valideyni nə çəkir. Ancaq ki, belə də olmaz da, nə qədər dözmək olar. O səbir çatası dolub. Allah, hamımız hazırıq. Mənim 64 yaşım var. Öyüm məmuriyyətlə gedib bir sən dıq öldürərdim. Heç ürəyim sakit olardı. Mən özüm Bakı əhliyəm. Heç o tərəflərdə olmamışam da heç vaxt. Ömrümdə orada olmamışam. Acı lazım gəlsə, mən də əlimə silah alıb gedərəm. Əlbəttə ki, hər bir insan gözləyir ki, yəni əmri verilsin. Hamımız könüllü şəkildə gedək müharibədə iştirak edir. Bəlkə sülh yoluna həll olundu, onu biz də deyə bilmərik. Amma hal-hazırda biz görürük ki, hələ ki müharibə şəraitidir. Yəni get-gedə də artır. Döyüş olub bir dəfəli həll olunsa daha yaxşı olar. Əməli cavab verməli. Belə az yox ha, əməli cavab verməli. Başqa yoxdur. Vermirlər torpağı. Donuz ki girir tarlaya. Onun burnuna vurmasan ağacına, o donuz o tarladan çıxıb getmir. Erməni də donuz kimin bir şeydir. Yəni təbii ki, bəziləri sülh yoluna alınan bir şeydir, yəni mütləq müharibə olub alınmalıdır falan. Hamı istəyir Qarabağ alınsın. Bacardığım qədər sülh yoluna bəlkə alınmağa çalışmalıydıq, amma erməni agresiyası elədir ki, yəni görünür ki, mümkün deyil, qan istəyirlər. Hər halda istəyirik torpaqlarımız azad olsun. Erməni agresiyasına necə cavab verir? Müharibə olsunmu, başlansınmı? Əlbəttə ki, bizim birbaşa hüququmuzdur torpaqlarımızı azad eləmək. Daha bu qədər bəsdir də, başlasın müharibə. Ya bir dəfəlik canımız qutarsın da bu torpaqlarımızı azad eləyək ki, o qədər yazıq uşaqlar, əskərlərimiz o qədər şey olurlar. Qoy bir dəfəlik bilək ki, bu müharibəni o da qalib gələk, bilək ki, söz da bu, ya şərəfsiz erməni, otur yerində də. Bəzən görür ki, sosial şəbəkələrdə bəziləri qeyd edir ki, bu əslində pandemiyanı unutmaq üçün bir cəhd idi və yaxud da ki, ordumuzun əleyhinə fikirlər səsləndirilir. Bax, bunun mövqeyiniz, rəyiniz necə? Yox, burada bizim şəhidlərimizdən gedir. Yəni bu o dərəcədə, yəni insan o qədər məntiqsiz, düşüncəsiz bir olasan ki, bunu fikirləşəsən. Yəni söhbət şəhidlərimizdən gedir, igid balalarımızdan gedir. Yəni heç də doğru bir fikir deyil. İstəyir torbağa alınsın, müharibə eləyəndə də başqa pandemiyanı üçün atırlar. Nəyəsə işinə atmağa çalışırlar, fikir yayındırır falan filan. Yəni bilirsiniz necədir? İşte pandemi üçün olmasın. Yəni pandemiyadan əvvəl də həmişə, aprel döyüşəndə onda pandemi yox idi ki, amma silahla yəni, müharibə gedirdi də. Yəni belə baxanda yəni bundan sonra da olasıdır yəqin ki, atəşin podasıdır, yenə bizim əsər, yəni layiqincə cavabını verəsidir, həmişə olasıdır belə bir şey. Yəni tək bir dəfə canlı qutarsın məsələdən, qabaq alınsın canlı qutarsın, amma yəni bu ay pandemiyaya görə fikir yayındırmaq, erməni tərəfdən onlar, biz tərəfdən inanma elə bir şey olsun. Yəni bizim əsgərlərimizlə pandemiya versin, nə bir şey. Yəni tək Ali Başkomandan əmr versin, götür torpaqlar alın. Hər zaman olub, sadəcə belə deyək də zamana buraxmaq lazımdır ki, zaman öz təsirini göstərəcək. Burada deyim ki, çox böyük səhvliklər edirlər, yəni ki, əslində qalanda düzgün məlumat vermək lazımdır ki, dövlətə ki, insanlar da yəni bilməlidir ki, burada nə qədər itki olub və yaxud nə qədər ölüm hadisəsi olub, olmayıb. Olmayan şeyi yalandan yazmağın nə mənası var ki, sosial şəbəkədə? Ona görə düzgün deyil o qaydada yazmaq. İndi vəziyyət elə bir gərginləşib ki, elə bir məsəl üçün, müəyyən bir həddlərə gəlib çatıb ki, bu müharibə şəraitində hamı bir-birinə kömək dayaq olmağını daha məsləhət görərdim. Müharibə əhval-ruhiyyəsi, qələbə əhval-ruhiyyəsi. Ancaq bu. Yəni ki, ancaq buna köklənmək lazımdır. Bütün o dövlət qurumları hamısı bir-birinə bu anda köməklik, yəni hər şey qoymaq qılmağa bir vətəndaş, bir millət, bir dövlət kimi birləşib Allaha şükür ki, birləşmişik. Bizim millət hər an, istənilən an birləşməyə qadir millətdir. Biz də onlarla qürur duyuruq. Hal-hazırda yəni əsgərlərimiz də orada qulluq edənlər var, sərhəddə duranlar var. Sadəcə olaraq bizi sıxanlar var, müəyyən dövlətlər ki var. O dövlətlər də biz narazılığa gəlsə, müqavilələri olsa, gələcəkdə əlbəttə ki, bəlkə müharibə şəraiti də olsa, bəlkə müharibədən də yaxşı bir asant yolla çıxış variantı tapıb həll eləmək olar. Cəbik şəhidlərimiz gedir, yəni hədsizdə çox pis olmuşuq, məyus olmuşuq. Bu bizim üçün çox böyük, ağır bir itkidir.
Yani istemez diyor. Ama vətənimizə torpaqların üstündə biz geri qalibiyyətə gələk. Onlar bizimdir. Axır əvvəldə bizim olacaq. İnanıram ki, inşallah möhtərəm prezidentimiz İlham Əliyevin göstərişi ilə inşallah biz öz yerimizi tapacaq. Torpaqlarımız da bizim olacaq. Vətən sağ olsun deyildi. Təbii ki, vətən sağ olsun, amma yani şəhidimiz var da, istəmir. Hər döyüşdə şəhid olur. Və istəmir şəhid olsun. Kimsə anası ağlasın. Əsər yol gözləyən valideyn şəhid oğlu olsun istəmirəm. Ölənlərə rəhmət, qalanlara da ki, iradəli, dözümlü, yəni vətən sağ olsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Valideynlərin baş sağlığı verirəm. Güclü ordumuz var. Allah şükür, çox şükür. Prezidentimizə can sağlığı arzulayıram. Onun ailəsinə, uşaqlarına, hamısına can sağlığı arzulayıram. Allah əsgərlərimizə, ordumuza Allah üzü kömək olsun.